Salam əziz izləyicilər. Bugün sizinlə daha bir uğurumu paylaşacağım. Ağlar dayının hər iki gözündə mirvarı suyu səbəbilə faka emulsifikasiya əməliyyatı etdik. Hal-hazırda hər iki gözündə 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Hörmətli yoldaşlar, mən 20-25 il bundan qabaq gözümdən əziyyət çəkirdim. Mən gəldim Gülşən doktorun yanına. Sağ olsun, mənim sağ gözümü əməliyyat elədi. Sonra gördüm sol gözümdə mirvarı suyu gəldi. Gətirdim yenə Gülşən həkim əməliyyat elədi. Sağ olsun, gözəl görürəm, belə gözəl yaşayıram. Xahiş edirəm, hamınız tövsiyə edirəm. Gülşən Dikmenə müraciət eləyin. Peşman olmazsınız.